Hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Tavada lazanya görüntülü möhtəşəm yemək hazırladım. Evdə olan hazır kəsib yığdığım xəngəldən bu dəfə inanılmaz bir dad hazırladım ki, gəl görəsən. Əvvəlcə bir dənə orta ölçülü soğanı, 2 pomidoru, bir dənə qırmızı biber və sarımsağı doğrayıb kənara qoydum. Burada gördüyünüz kimi birinci qiyməni qovururam, sonra soğanını, kərə yağını və doğrayıb gözlətdiyim tərəvəzlərini zövqə görə duzunu, sarı kökünü, pul biberini, qara istotunu, 2 xörək qaşığı ev üsulü ilə hazırlanmış biber pastası və tomat pastası da əlavə edib yaxşıca tavladım. Bu qarışım istədiyim görüntünü alandan sonra xəngəl dilimlərini düzüb tavanı tutacaq qədər su əlavə etdim və vamodda bişirdim. Xəngəl xəmiri tam bişənə kimi aram-aram su əlavə etdim. Sonunda mozzarella və Holland pendiri də əlavə edib qapağı örtdüm. Əriyib möhtəşəm bir görüntü verdi. Bu arada sarımsaqlı qatığımı da hazırladım və yeməyim hazır oldu. Başqa dad, istədiyim görüntü. Mən acını sevirəm deyə biraz da acılı etdim. Gördüklərinizin hər biri zövqə görə əlavə olunub. Əziz izləyicilərim, siz xəngəldən belə yemək hazırlayırsınız? Rəylərdə yazın. Hələlik.